Birləşmiş Ştatlar Dövlət Departamenti insan hüquqları ilə bağlı illik hesabatını yayımlayıb. Sənədin ən dəhşətli hissəsi Azərbaycanlı əsirlərlə bağlıdır. Əldə olunan videolar əsasında ən azı 7 Azərbaycanlı əsirin Ermənistan hərbiçiləri və separatçıları tərəfindən işgəncəyə, qaddar, qeyri-insani və ya ləyaqəti alçaldan rəftara məruz qalması müəyyən olunub. Bununla bağlı 3 hadisə videoya çəkilib. Sənəddə qeyd olunub ki, təsvirlərdə ortaya çıxan sistemli döyülmələr, q də insani saxlanma şəraiti, tibbi yardımdan və digər zəruri ehtiyaclardan imtina edilməsi, qaddarlıq və təhqirlər Cenevrə konvensiyasının və Avropa İnsan Hüquqları Konvensiyasının pozulmasıdır. Həmçinin həlak olan Azərbaycan əskirlərinin cəsədləri ilə də qaddar rəftar olunduğu qeyd edilib. Sənəddə bildirilir ki, Azərbaycanlılara məxsus qəbristanlıqlar da Erməni separatçılar tərəfindən təhqirlərə məruz qalıb. Onların dağıdılması faktları xarici jurnalistlər tərəfindən qeydə alınan minlərlə fotoşəkillə təsdiq olunur. Üstəlik bəzi hallarda qəbrlərin talan olunması, o cümlədən texnika ilə dağıdılması izləri də aşkarlanıb. Ağdama səfər edən xarici müşahidəçilər qəbristanlıqda qazılan boş məzarların şəkillərini çəkib. Görünütlərdə sındırılan başdaşı, digər başdaşlarda eybəcər halına salınan portretlər, çəkic və ya digər bənzər əşyalarla sındırılmış plitələr əks olunub. Birləşmiş Ştatlar Dövlət Departamentinin yaydığı sənəddə bildirilir ki, qəbrlər qızıl diş axtarışları məqsədilə qazılıb, qalıqlar isə bütün qəbristanlıq ərazisinə atılıb. O da vurğulanır ki, Erməni qəbristanlıqları toxunulmaz qalıb. Dövlət departamentinin hesabatında Ermənistan ordusunun daxilindəki qeyri-qanuni ölüm hökmləri əskərlərə qarşı sərt rəftar və zorlama hallarda xüsusi yer tutur.